Xəbər verdiyimiz kimi, Milli Məclis Konstitusiyanın 118-ci maddəsinin 2-ci hissəsinə uyğun olaraq Azərbaycan Respublikası prezidentinin təqdimatına əsasən Əli Əsədovun baş nazir təyin edilməsinə razılıq verib. Musavat kommun xəbərinə görə, səs vermədən sonra deputatlar qarşısında çıxış edən baş nazir Əli Əsədov ona etimad göstərən prezidentə təşəkkürünü bildirib. Eyni zamanda dövlət başçısını yenidən xalqın böyük etimadını qazanması münasibətilə təbrik edib. Azərbaycanın böyük səfərindən bəhs edən Ə, Əsədov ardınca yeni hökumətin qarşısında duran əsas vəzifələrdən danışıb. O bildirib ki, qarşıda duran əsas vəzifələrdən biri ordu quruculuğu, hərbi sənayenin inkişafı, sərhədlərin qorunmasının gücləndirilməsi olacaq. Digər tərəfdən ölkənin xarici risklərdən qorunmaq, azad edilmiş ərazilərin bərpası, məcburi köçkünlərin doğma yurdlarına qaytarılması əsas prioritetlərdən olacaq. Hər zaman olduğu kimi şəhid ailələri və müharibə əlillərinə dövlət qayğısının artırılması planlaşdırılır. Baş nazir deyib ki, Azərbaycan hökuməti ölkənin davamlı inkişafının və xalqın firavan həyatının təmin edilməsi ilə bağlı Prezident İlham Əliyev tərəfindən qarşıya qoyulan vəzifələrin və verilən tapşırıqların vaxtında və yüksək keyfiyyətlə yerinə yetirilməsi üçün bütün səylərini səfərbar edəcək. Hökumət başçısı qeyd edib ki, 2019-cu ildə prezident İlham Əliyev tərəfindən ilk dəfə baş nazir vəzifəsinə namizədliyimin irəli sürülməsi zamanı bu yüksək kürsüdən çıxışımdan ötən müddətdə nazirlər kabineti ilə Milli Məclis arasında fəal bir görüş aparılıb.